YouTube kanalımıza abone olun. Oktyabrın 27-sində Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buzlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya xidmətindən verilən məlumata görə, lakin gecə yarımadanın bəzi yerlərində yağış yağacağı ehtimalı var. Şimal-qərb küləyi gündüz cənub-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 7-9, gündüz 12-14 dərəcə olacaq. Bakıda gecə 7-9, gündüz 12-14 dərəcə olacaq.